Hər vaxtınız xeyir olsun. Təqribən 20-25 gündür verilişin çəkimləri ilə bağlı müxtəlif şəhərlərdə, ölkələrdə dolanırıq. Və bu günlər ərzində təbii ki, ailəmdən, dostlarımdan, işimdən, ölkəmdən uzaq düşmüşəm. Amma indi siz 25 günün yox, 35 ilin riskini düşünün. 35 il ərzində bir də övladlarının görmə şansı olmadığını, bir də canından ötə sevdiyin vətəninə geri dönmə imkanının olmadığını düşünün. Bugün Ankara'dayım ve onu riskini daha çok hissedirəm. Görkəmli dövlət xadimi, Azərbaycanın qurucusu Məhəmməd Əmin Rəsulzadənin son ünvanından anacağıq onu. Diqqətiniz bizdə olsun. Məhəmməd Əmin Rəsulzadə 31 yanvar 1884-cü ildə Bakının Noxanı kəndində Axund Hacımolla Ələkbərin ailəsində anadan olmuşdur. Din xadimi olan atası oğlunu məşhur pedagog Sultan Məcid Qənizadənin müdür olduğu 2. Rus Müsəlman Məktəbinə qoymuş, buranı bitirdikdən sonra təhsilini Bakı Texniki Məktəbində Rus dilində davam etdirmişdir. O, 1902-ci ildə 17 yaşında siyasi fəaliyyətə ilk addımını ataraq Müsəlman Gənclik Təşkilatını yaradır. Bu, 20-ci əsrdə Azərbaycanda Rus müstəmləkə üsul idarəsinə qarşı gizli mübarizə aparan ilk siyasi təşkilat idi. Onun yeniyetməlik dövründə paralel olaraq ədəbiyyat və marifçiliyə marağı da nəzərə çarpırdı. Belə ki, 1903-cü ilin may ayında Şərqi Rus qəzetində Bakıdan məktublar yazısını dərc etdirmişdi. Həmin illərdə ana dilində Azərbaycanın bölgələrinə inqilabi qəzet və intihab namələrin göndərilməsi də bilavasitə Rəsulzadənin adı ilə bağlıdır. 1908-ci ilin axırında Məhəmməd Əmin Rəsulzadə Çar Üsul İdarəsi tərəfindən həbs olunma təhlükəsi ilə üz-üzə qalaraq Bakını tərk edib İrana yola düşür. Və İran Demokrat Partiyası, yəni əsasını qoyurlar və Milli Məclisdə sonra İran Demokrat Partiyasının özünün bir fraksiyası yaranır. Yəni bunlar tamamilə İran siyasi həyatında bir yenilikdir və fikir verin ki, Rəsulzadə İran təbəəsi olmaya, Rusiya təbəəsi ola-ola bu təşkilatın yaranmasında nə qədər bir rol oynayır ki, onun mərkəzi komitəsinə üz seçilir və bu partiyanın indiyə qədər də istər İran mətbuatında, tarix şurasında, istərsə də bizim üçün İran Demokrat Partiyasının təsisçilərindən biri kimi onun adı tarixə düşür. Şimdi Məhəmməd Əmin Rəsulzadə bazılarının anladığı manada yalnız bir parti başkanı deyil, yalnız bir devlet kurucusu deyil. Onun dışında cidden Məhəmməd Əmin Rəsulzadədə bir milli mücadele ruhu olan bir devlet sosyal adamdır. O İran Məclisinin deputatları dönə-dönə İranın o qazetindən statlar gətirirlər, ona istinadlar edirlər. Kimi edirlər? Rəsulzadəyə istinadlar edirlər. Adına da deyirlər ki, Bakılı Məhəmməd Əmin Rəsulzadənin sərdəbir olduğu İranın o qazetində, yəni belə başlayırlar. ...1913 yılından itibaren Türkiye yöneticileriyle yakın ilişkiler kurmuştur. Enver Paşa'ya kadar. Həmin dövrdə Türk ocaqlarının organı kimi çap edilen Türk Yurdu jurnalında Rəsulzadənin çox dəyərli bir kitabı çap edilir. Əsəri, İran Türkləri. Və mən qeyd etmək istəyirəm ki, ümumiyyətlə İranda yaşayan bizim soydaşlarımız haqqında ilk geniş tədqiqat əsərini yazan Məhəmməd Əmin Rəsulzadədir. Çünki orada elə məsələlərə toxunur ki, niyə İranda bu qədər 5 əsr türklər idarə etdikləri halda niyə ora türk dövləti olmadı? Niyə bunların hakimiyyət əllərində olduqları halda niyə türk dili hakim dil olmadı? 1913-cü ildə Romanovlar sülaləsinin 300 illiyi ilə əlaqədar ümumi əhv olunur və Rəsulzadə Bakıya qayıda bilir. Və bizim dövlətin adı da gedir çıxır Rəsulzadənin yazıları. Deyirlər ki, bu dövlətin adını kim qoydu? Azərbaycan Xalq Cumhuriyyəti adını. 1917-ci ildə Məhəmməd Əmin Rəsulzadənin Açıq Söz qəzetində məqaləsi var. Cumhuriyyət. Bu İran mətbuatı, sonra İran siyasiləri ilə Rəsulzadə arasında bu Azərbaycan adı ətrafında bir polemika başlayır. Açıq hücuma keçirlər Müsavat Partiyasına qarşı və şəxsən Rəsulzadəyə qarşı. Bəs bu bayraqdakı rənglərin yerini kim dəyişib? Kim dəyişib? Məhəmməd Əmin Rəsulzadə.
Türkleşmek, İslamlaşmak, muasırlaşmak şiarını dünya görüş olarak benimsemişti. Hüseyin Zade'den gelen bu ideal nitekim Azerbaycan Milli Cumhuriyeti'nin bayrağına da yansıdı. Şimdi bunu siyasi bir fikir formülasında kim salıb? Mehmet Emin Resulzade hansı yazılarıyla, açık sözdeki yazılarıyla? O bakımdan Mehmet Emin Resulzade o bayrağı koynunda yurt dışına çıkarmıştı. Yani Moskova'da kaldığı sürede de o bayrağı yanından ayrılmamış ve Avrupa'ya geçtiği zaman da o bayrak yine Mehmet Emin Resulzade'nin yanında olmuştur. Yani buraya getirdiği en büyük servet o bayraktır. 1918-ci il mayın 26-sında Zaqafqaziya Seymi daxili fraksiyaların çəkişməsi nəticəsində ləğv olundu. Həmin ayın 27-sində Seymin müsəlman fraksiyasına daxil olan müxtəlif partiyaların üzvlərindən ibarət Azərbaycan Milli Şurası yarandı. Səs çoxluğu ilə Rəsulzadə Milli Şuranın sədri seçildi. 1918-ci il mayın 28-sində müxtəlif ölkələrin radiostansiyaları və qəzetləri Azərbaycanın istiqlaliyyətini elan olunma xəbərini dünyaya yaydılar. 18-20-ci illər Cumhuriyyət quruculuğu dövr. Bəziləri deyir ki, Rəsulzadənin vəzifəsi olmayıb dövlətdə. Amma bəziləri başa düşmür ki, bizim qurduğumuz dövlətin əsas idarə etmə forması nə idi? Əsas biz parlament respublika qurmuşduq. Biz hələ prezident seçkiləri keçirməmişdik. Parlament respublikada da əsas söz sahibi, fikir sahibi kim olur? Ən böyük fraksiya. Rəsulzadə də ən böyük fraksiyanın lideri idi. Bolşeviklər o ihtilalə başladığı zaman o ihtilalin ən böyük hədəflərindən birisi də Azərbaycanı işgal etməkdi. Aynən Çarlıq Rusiyasında olduğu kimi. İşte o zaman bir milli komite kurulmuştu. Bu milli komitenin temelinde büyük ölçüde Musavat Partisi ve Tarafsız Blok dediğimiz Ali Merdan Topçubaşı'nın, Fethullah Gülen'in kuruluşları vardı. Ve o tarihte Mehmet Emin Resulzade bir mücahit gibi, bir mücadele adamı gibi o kurumun başında Bolşeviklere ve Taşnak Ermenilere karşı orada mücadele vermiş. Azerbaycan Cumhuriyeti Türkiye'den yardım istediği zaman istiklalini ilan edip Türk ordusunun hemen yardıma yani aylarla kısa bir zaman zarfında koşması ve bunun için yardımı sağlamak için Resulzade'nin kalkıp İstanbul'a gelmesi boşuna değil. Çünkü Türk yöneticileriyle Resulzade'nin 1913'ten itibaren gelişmiş sağlam bağları vardı. Yani Türk yöneticileri saray dahi Resulzade'yi tanıyordu. Resulzade deməli yazı Gəncə krizindən sonra ilə Bakı alınmamışdı. İstanbul'a getmişdi. O deməli orada bir konferans gözlənilirdi. O konferans baş tutmasa da amma bir bütün bu orada olan konsulluqlara Azərbaycan istiqlal bəyannaməsini göndərirdi. Aparırdı ki, yəni tanış olsunlar, bilsinlər. O vaxt İran dövləti o paketi, o zərfi açmamış, geri göndərmişdi və Rəsulzadə çox pis təsirlənmişdi. Rəsulzadə İstanbuldan qayıdandan sonra gəlir, görür burada İngiliz komandanlığı, qubernatorluğu yaradılıb Azərbaycan hökumətinə. Deyirlər ki, yenidən hökumət tərkibi seçin, onun yarısını ruslar və ermənilər olmalıdır. Elə bir şəraitdə Rəsulzadə başa düşür ki, bu xan Xoyskiyin başçılıq etdiyi hökuməti çox tezliklə bunlar dağıda bilərlər və sonra o artıq yeni hökumət Azərbaycan yönümlü olmaya bilər və onda ilk elədiyi nə iş olur? Milli Məclisi çağırmaq. Əslində onlar böyük seçkilər keçirmək niyyətində idilər. Sonra parlamentdə də Rəsulzadənin öz başçılığı ilə yeni seçkilərə hazırlıq var idi ki, o demokratik prinsiplərə bunlar sadiq qaldısınlar və ümumxalq seçkisi keçirsinlər. Deməli, 145 iclası var. Parlamentin 145 iclası olub. 130-u keçirilib, 15-i də müxtəlif hadisələrə həsr edilib. 80-dən çoxunda Rəsulzadənin çıxışı var. Ki, Mehmet Emin Resulzadənin o günkü meclis açılışında yaptığı konuşma var. Ve en son bitirdiği cümlədə bir kere yükselen bayrak bir kere inmez. Ve o bayrak bir yerde de inerse o bayrağın yerine takılmasında sizin gibi gençlere havale etmiş.
27 aprel 1920-ci il tarixində Azərbaycanlı bolşeviklər günorta saat 12-də parlamentə 12 saatlik ultimatum verdilər. Ultimatumu müzakirə etmək üçün Cumhuriyyətin parlament nümayəndələri və kommunistlər arasında danışıqlardan qərara alındı ki, məsələ parlamentin fövqəladə iclasına çıxarılsın. Rəsulzadənin təklifi ilə iclas xalqa açıq şəkildə keçirildi. Qətiyyətli çıxışla Rəsulzadə ultimatumu rədd etməli olduğunu söyləsə də, axşam saat 19:30-da Məmməd Həsən Acinski komissiya adından Müsavat və Bitərəflər fraksiyasının lideri Məmməd Əmin Rəsulzadə xaric kommunistlərin bütün şərtlərini qəbul etdiyini elan etdi və beləliklə Azərbaycan işğal olundu. Qızıl Ordu Bakını tutduqdan sonra bir il ərzində 48 min insanın ölümünə səbəb olmuşdu. Bir çox dövlət xadimləri, milyonçular Azərbaycanı bir dəfəlik tərk etmək məcburiyyətində qalsalar da Rəsulzadə bunu etmir. 1920-ci ilin noyabr ayında Stalin Rəsulzadənin həbsdə olduğunu öyrənir. Vaxtilə onu ölümdən qurtaran dövlət xadimini azad etməklə o tarix qarşısında öz vicdan borcunu yerinə yetirir. Hızır Gölü ətrafında yerləşən Şah Sultan Məscidinin qalıqlarının belə deyək içərisindəyəm. Bu məscid çox qədim bir tarixə malikdir. Baxmayaraq ki, bugün sahibsiz və diqqətsiz qalıb belə bir xarabalığa, hətta zibilliyə dönüşüb. Vaxtilə tarixin iki böyük şəxsiyyəti Məmməd Əmin Rəsulzadə və Stalinin izləri var bu məsciddə. Belə ki, Stalin Azərbaycanda həbsdə olarkən qoçuların hədələrindən və ölümündən məhz Rəsulzadənin köməyi ilə xilas ola bilir. Rəsulzadə ona ilk öncə Noxanda yerləşən evlərinə aparır. Burada atası Molla Axund Ələkbər onu çox yaxşı qarşılayır, amma evdə xanımlar olduğundan, Bakı adətənlərinə görə onu uzun müddət evdə saxlaya bilmirlər və qərarlaşdırırlar ki, məscid Allahın evidir və bura təhlükəsizdir. Ona görə də Stalini məhz bu günbəzin altında uzun müddət gizlədirlər, xəfiyyələr, polislər Noxanını, onların evlərini axtarış edib bir şey tapmadıqdan sonra Stalin buradan çıxa bilir. 27-si gecəsi, Azərbaycan işğal edilən gecəsi Rəsulzadə ilk gizli təşkilatı yaradıb. Əbdülvahab Yürsevər, Mirzabala Məmməzadə, bir də bizim böyük yazıçımız Cəfər Cabarından birlikdə. Yəni demək istəyirəm, görürsən, Rəsulzadə ilk gündən başlayıb fəaliyyəti. Azərbaycanda 150-yə qədər silahlı üsyan olub. Bu silahlı üsyanların arxasında təşkilatlar dayanıb axı. Və ilk əsas təşkilatı da yaradan Rəsulzadə idi. Aslında Stalinin amacı Rəsulzadəyi yaşarkən öldürməkdir. Onun ideolojisini öldürmektir. Onun hedeflerini, onun ideallerini öldürmektir. Bu maksatla Moskova'ya götürmek ister. Rəsulzadə yanında işte Mehmet Ali Resulöğlü ve Abbas Kulubakanlı'nın olması şartıyla bunu kabul eder. Fakat trene bindiğinde onların olmadığını görür. Der ki buradaki komünistler onların gelmesini istemiyor. Moskova'ya vardıklarında işte kendisine bir ev gösterilir. Yakındaki bir kütüphaneye gidip gelmek şartıyla serbest olabileceği, gündelik hayatını idame edebileceği anlatılır. Ve Rəsulzadə burada bir müddet kütüphane ile ev arasında gidip gelir. Rəsulzadənin ölüm hökmü gözləyir. Stalin onu hatırladır. Stalin de bunu, Rəsulzadə de bunu bilirdi. İndi görün Stalin'e ne deyir? Deyir ki, o günü sizin müstəntik məni ittiham edirdi. Mənə sual verirdi ki, bu bir neçə ayda Lahaçda gizlənirdiniz. Məqsədiniz nədir? Deyir ki, Koba. Stalinə Koba deyirdi. Deyir ki, Koba. Mən baxdım ki, bu gənc müstəntiqə izah edə bilməyəcəyim. Nə üçün bu üç aydır mən gizlənirdim, Lahaçda idim, fikrim nə idi, məqsədim nə idi? Çünki o başa düşməyəcək. Amma sənin kimi peşəkar bir inqilabçı dostuma deyirəm nə üçün gizlənmişdim. Məqam gözləyirdim ki, sizi devirək. Burada Rəsulzadə çok fazla kalmaz. 1922'nin Ağustos-Eylül aylarında kaçmayı başarır. Ve kendisini kaçıranlar daha önce aynı yoldan işte Sadr Maksudi'yi ve bazı Tatarları kaçıran Tatarlardır. Kazan Tatarlarıdır. Onlar aynı yoldan Rəsulzadə'yi işte bir gece kayağa bindirip Finlandiya sahiline çıkarırlar. Finlandiya sahilinde bir ay kadar karantinada kaldıktan sonra kendisi Berlin'e geçer. ...1922'nin sonbaharı. Rəsulzadənin geldiği tarih. Dolayısıyla mesela
Ceyhun Bey'e yazdığı bir mektup var. Rektuzade'nin Bakü'deki arşivde var o mektuplar. Ceyhun Hacı Beyliğe yazdığı mektuplar. Diyor ki Ceyhun geldim diyor. Burada diyor Refet yetkililerle Refet Paşa ile görüştüm. Bizim neşriyatta bulunmamıza yani bir dergi, gazete neşriyatı, kitap çıkarmamıza izin veriyorlar ama siyasi faaliyetimize izin verilmiyor. 1923 yılında Resulzade Yeni Kafkasya jurnalını çap etmişti. 1922 yılın sonları, 23. yılın evvellerinde, çünkü onlarda hicri tarihinde vaxt değişirdi. Resulzade Azerbaycan Cumhuriyeti kitabını çap etmişti. Xüsusən Yeni Kafkasya jurnalı indiki bizim İran, Azerbaycan astarası, İran astarasından gətirilirdi, gizli yolundan Azerbaycanda yayılırdı. Sovet dövlətini ikinci narahat edən bir jurnal olmayıb Yeni Kafkasya jurnalı kadar. Yeni Kafkasya dergisi kapatıldığı gibi Resulzade de yurt dışına çıkmak mecburiyetinde kaldı. Hatta çok enteresandır. Arkadaşlar bunların belgelerini yayınladı. Avrupa'da bulunduğu zaman çıkardığı neşriyatların da Türkiye'ye girişi yasaklanmıştır. Kapatılma sebebi 1925 Türk-Sovyet anlaşmasında bir madde vardır. İşte o maddede der ki iki ülkeden daha önce öbüründe yaşayıp şimdi öbüründe yaşayanlar geldikleri ülke aleyhine faaliyette bulunamazlar. Biz ile 8 kitap çap edesin Sovyet rejiminin aleyhine ve Yeni Kafkasya jurnalı çap edesin. İndi müəyyən qismən Azəri-Türk jurnalı, sonra yenə özünün Oğlu-Yurt jurnalını çap edəsən, hamısı da Sovet rejiminin əleyhinə idi. İndi göndərilən Sovet dövlətinin göndərdiyi şəxs, məsul şəxs, Rəsulzadə deyir ki, siz gəlin bu ideoloji mübarizəni dayandırın, əgər istəsəniz gəlin Azərbaycanda da yaşayın, biz sizə təminat veririk. Amma bu işi dayandırın. Rəsulzadə bir siz nə cavab verir? Bax bu söz. Bütün kitaplarımıza, dərsliklərimizə salınmalı. Deyir, Rəsulzadənin xarakteri açılsın. Axırıncı Rus əsgəri Poylu körpüsünü, Xaçmazdakı Poylu körpüsünü keçib getməyənə qədər mən mübarizəmi dayandırmayacağım. İstanbul'da bulunduğu sırada Sultanahmet'te bir yerdə qalıyor. Bir gecə elektrik kontağından oradan bir yangın çıxıyor və Rəsulzadə ölüm təhlükəsi geçiriyor. Və aynı yerde Rus muhacirlerinden de önemli bir sanatçılar, bir ressam mı, başka bir sanatkar mı kaldı? Yani ben onun bir KGB suikastı olduğu kanaatindeyim o yangının. Onu özellikle söylemek istiyorum. O dönemde muhacirettiki Azerbaycan Türklerinin bir liderlik kavgası var. Bir benlik kavgası var. İşte bunları da yine o olaylarla Resulzade'nin Türkiye'ye gönderilmesinde olayı sadece Sovyetler Birliği'ne bağlamamamız gerekiyor. Kendi içlerindeki bu tip ayrılıkçı düşünceler de kopmanın belki de temel noktalarından birisi olarak düşünülebilir. Mehmet Emin vətəni tərk etdikdə ailəsini özü ilə apara bilmir. Beləliklə, Rəsulzadə ailəsinin faciəli taleyi yaşanır. Bu haqda nəvəsi Rəis Rəsulzadə acı xatirələrini danışır. Cumhuriyyətin birinci şəxsi Mehmet Emin Rəsulzadənin ailəsi olsun, elə belə sakit, əlbəttə ki, yaşaya bilməzdi. Mənim yadıma gəlir, atam danışardı ki, mənim əmim Rəsul, deyirsən ki, dərsdən deyir, gəlirdi, hirsli-hirsli çantasını atırdı, ağlaya-ağlaya deyirdi, yenə müəllimlər başlayıb, parmağını göstərirlər ki, biz xal düşmənlərin övlətləri. Ailədən ilk qurban gedən Məhəmməd Əmin Rəsulzadənin böyük oğlu, Rəsul oldu. 37-ci ilin yayılda Rəsulu həbs elədilər. Rəsulzadə Türkiyə gedəndən sonra Azərbaycanda Rəsulzadə, anti-Rəsulzadə kampaniyası çox güclü təbliğat aparıldı Rəsulzadə qar. Və elə olurdu ki, hətta qohumlar belə çəkinirdilər küçədə. Rast gələndə bəziləri salam da vermək istəmirlər. Yəni, belə bir şərait vardı. Rəsulzadə nə qədər müraciət edir öz ailəsini qutarmaq üçün, buradan aparmaq üçün. İran, İrandakı müsavatçıların vasitəsilə, İrandakı səfirliklərin vasitəsilə və digər kanallar da var ki, Rəsulzadə bütün gücünü topluyor ki, hətta onun ailəsinin, həyat yoldaşının bunu artıq mənə Rəsulzadənin öz oğlu danışıb. Hətta bileti də alınıb, onlar qatara da miniblər.
ki geçsinler, çıksınlar Bakıdan. Həmin vaxtı Rəsulzadənin atası rəhmətlik Axund gəlib onları geri qaytarmışdı ki, yox, siz hara gedirsiniz? Hökm okulda siz həbs olunursunuz, əşyalarınızın hamısı müsadirə olunur və sizi sürgün edirik, türmə aparırlar. Bunları yığışı aparırlar, deməli, bayıl türməsində. Bayıl türməsində də o, çox adam olduğundan, yer olmadığından bunları ümumi bir otağa salmaq istəyirlər, harada ki, kişilər də vardı. Xalidə, atamın vacısı itiraz eləyir, çox protest eləyir, hayki salır ki, belə mən bu otaqda qala bilmərim də, başqa kişilərini bir yerdə belə elə. Şimdi məcbur elə bunlar başqa otağa keçirirlər, sabahsın günü göndərirlər Gəncəyə, Gəncə türməsinə. Rəsulzadənin məktublarını vərəqləyin, Rəsulzadənin məktublarını oxuyun, Ceyhun bəyə məktublarında dönə-dönə yazır ki, mən uşaqlardan nigaranam, mən uşaqları və ailəmi bura gətirmək üçün çalışıram, amma hələ ki bu mümkün deyil. Onları sürgünə göndərəndə Nuxalıda bir yığıncaq eləyirlər və orada bir nəfər çıxır, deyir ki, satqınlıq məqsədi ilə, yəni bunları vurmaq məqsədi ilə deyir ki, hə, bunların evindən deyir, Rəsulzadənin məktubları çıxdı, İstanbul dilində deyir, onlara məktublar yazırdı. Ona görə ki, Rəsulzadə həqiqətən ailəsi ilə maraqlanırdı, onlara məktublar yazırdı. Bizim də ailəni 37-də Qazaxıstana sürgün elədilər. Qazaxıstan əvvəl Çolaq Qurqanı. Və Sovet dövləti həm də istəyirdi ki, onun ailəsi burada zalıq kimi qalsın. Ona görə də istəmirdi onlar buradan geçsinlər ki, Rəsulzadəyə təsir vasitəsinə çevrilsinlər. Bu məqamda da Rəsulzadənin babamın da analığı Maral xanım. Maral xanım mömin xatındır, belə yemək zat yemirdi bunlar da. Yolda yemək yemirdi, sadəcə o bütün yolu boyu bir şəkəri batırırdı suya, o su içirdi də. Bu eryanırdı bunların, kafirlərin yeməyini. Yerə gələndə orada nəsə bir yemək zat hazırlayandan sonra nənəm yemək hazırlaya bilib, görəndə o yiyib və mədəsində problemlər o dünyasını dəyişib. Düşünün, buraya geldiği zaman hemen hemen oradaki bütün ailesini kurban vermişti. Ve burada vefat ettiği tarihte orada neredeyse oğlunu da aynı gün kurşuna dizmişler. Mart'ın 5'inden 6'sına geçen gece hüküm yerine getirilir. Ben ne kadar kederli de olsa bu Mehmet Emin Bey'in ölüm tarixiyle üst üste düşür. Buraya geldiği zaman bunu bilmesine rağmen yine Azerbaycan Milli Davası'nda ta 1955 Mart'ına kadar aynı davayı sürdürmüştü. Çatandan sonra demeli 39. yılda nenem rahmete gitti. Nenem rahmete gitti. Onun da derdi oydu ki o sürgündeki olan dertler bir taraftan, böyük oğlu Əmim Rəsul tutulmuştu ve onun hakkında hiçbir demeli haber yok idi. Yani ondan, hemşe ondan söhbət edirdi, biz Rəsul ne oldu, ne oldu, ne oldu, ne rahatıdı. Öyle Rəsul diye diye dünyasını değişti. Atam deyir ki, biz, benim yadıma gel, hala o Çolaq Qurqanda deyildi. O dəfn eləməyə deyir, adam yok idi. Bir, deməli, namazın qılan bir nəfər tapdılar, ola biləncəyim. Deyir, mən bir storuş, bir qazaq gözətçisi, bir de ki, özümüz deyir, o donmuş torpağı əridirdiyi şeydən, qalqalıyıb, sonra qəbir qazırdı. Da orada özüm əzəlimlə deyir, şeyini bastırmışam da, böyle. Bülbanu xanım vəsiyyət eləmişdi ki, mənə məzarıma oğlumun şəklini qoyun. Və o
onu dəfn eləyəndə həqiqətən Rəsulun bir şəklini atmışlar onun məzarına. Amma çox təəssüf ki, çox təəssüf ki, o məzar da qalmadı. Lütfə xanım 41-ci ildə sürgün elindi, müharibə başlayan kimi onun damad, o deməli Lahistan'da damad çağırıblar, onu da elə o üçlü tərəfindən güllələyiblər, heç nə. Nə var, nə var, falan kəsin, kürəkəniz. Özün də üç uşaq da əlində, kiçik uşaqla. Sona Eşvə, Firuzə, sona deməli xəstə olduğu üçün sanatoriyada bunu qoymadılar, aparmağa, sanatoriyada saxladılar ki, qaldı bu iki uşaqla getdi. Qızıl mədənlərində onu işlədirlər. Semipalatinsdə orada deməli həm soyuqdan, həm acından da onu böldü. İki uşaqla oradaydı da. Onu, o ayrı iş idi. Böyle, çok faciəli bir moment idi. Firuzə danışırdı. Yani bibim kızı danışırdı ki, mən uyandım, bu tərəfdə mamamdı, bu tərəfdə mən ortada qaldığım üçün mənə soyuq vurmayıb, deyir. Donublar. Onları da yaxın duran olmuyordu bir iki. Sonra bir kazaklar vardı, gəlib onu dəfn eləyiblər, var dəfn eləyiblər. Bu uşaqda ki, qalmışdı arada. Dolanmaq üçün gedirdi, ona buna su gətirirdi, eləyirdi. Bir iki gün tövlədə yaşadı, o bizlər malların yanında tövlədə yaşayırdı ki, üşüməsində donmasın. Sonra aparıb dedoma vermişlər onu, uşaq evinə. Atam da müharibədən qayıdandan sonra xəbər tutub gedib onu gətirmişdi, dedomdan gətirmişdi evə də bizə. Və Xalidə necəsə sənədsiz, filansız oradan sürgündən qaçır gəlir Bakıya. Oktay müəllim danışırdı ki, mən əsərlərimlə bağlı bir tədbirə gedəcəkdim, deyir, səhərə yaxın, deyir, qapı döyüldü və biz, deyir, qapını açdıq, çox köhnə, belə cırılmış bir geyimlərdə, nimdaş bir geyimdə, saçları dağınıq, belə Xalidə deyir, döydü qapını, Xalidə gəldi. Uzun müddət orada qala bilməzdi, çünki onu əgər tapsaydılar, ailənin özünə də problemlər yaşanacaqdı. Və onu deyilənə görə rayonlardan birinə yola saldılar. O gizlənmək üçün. Və sonra ondan heç cürə xəbər tuta bilmədilər. Uşaqdım, amma yaddaşım vardı. Böyle. Bir də yadıma gəlir ki, belə ayaqlar da. Körpə uşaqdır, 3 yaşında, demə fotos. Ayaqlar, bir də belə qırmızı parça. Da, belə. Cənəcə. İş yok, yuxarıları hiç görmüyor ki ben. Sonra bunlar hamısı soğuldu, gitti. Anam yoktu. Biz yani soruşurdum biz. Büyüklerden, mamam anı. Diyorlar ki, hastadır, hastahanada da gelecek. Biz niye gelmedi? Bir hafta, iki hafta sonra. Sonra ben uşaq ola-ola anladım ki, başqa şey. Bilə, sonra hiç soruşmadım. ...1943-cü ilin 5 avqustunda Məhəmməd Əmir Rəsulzadə almanlarla əməkdaşlığına son qoyub Buxarestə yola düşür. Ondan bir gün öncə Berlinin mərkəzindəki Kaiserhof otelində legioner və mühacirlərlə görüşündə vida çıxışında Rəsulzadə söyləyir. Övladlarım, sizlər əllərinizdə silah mübarizəni sona qədər davam etdirin. Zira siz siyasi deyil, əskəri güçsünüz. Mən isə Azərbaycan bağımsızlığı uğrunda mübarizə aparan siyasət adamı olduğumdan almanlarla anlaşa bilmədim. Unutmayın ki, biz müstəqil dövlət arzusundaykən ölkələri işğal edən almanlar, onların istiqlalını əllərindən alan almanlar Azərbaycana istiqlal şansını heç vaxt tanımayacaqlar. Müzik
Azərbaycan legionlərinin qarşısında Rəsulzadə özdə Milli Azərbaycan Komitəsi yaratmışdı. Bir vardı almanların yaratdığı milli komissiyonlar, bir də vardı Milli Azərbaycan Komitəsi. Milli Azərbaycan Komitəsi müstəqil komitəydi. Bunun Alman dövlətinin aidiyyəti yox idi. 43-cü ildə Azərbaycan legionerləri qarşısında çıxış etdi. Dedi ki, Azərbaycan legionerləri öz azadlığı uğrunda mübarizə aparan xalqlara qarşı silah işlətməyəcək. Rəsulzadə, Zeki Bellidi Togan, Abdullah Battal Taymaz, yanlış hatırlamıyorsam Ayaz İsaki'nin bir de Kafkasyalı bir isim olması lazım. Böyle 6-7 kişinin imza koyduğu, kol çektiği bir belge var. Bu bende var. Şimdi bu belge de Hitler yardımcılarından birisini, galiba Dışişleri Bakanı'nı, bu Türk liderlere gönderir. Konuşurlar, otururlar. Ve savaş içinde, 40'lı yılların başıdır bu. Rusya coğrafyasında bulunan bu Türklerin Ruslara isyan etmesini ve Almanlar lehine çalışmalarını isterler. Fakat bu toplantıda Rəsulzadə şunu der. Tamam, biz sizin lehinize çalışırız. Tek şey istiyorum der. 27 Nisan 1920 tarihinde Azerbaycan'ın haksız yere işgal edildiğini deklare edin, dünya kamuoyuna açıklayın. Biz o günkü hükümeti tanıyoruz deyindir. Dolayısıyla Hitler buna yanaşmaz. Hitler bunu kabul etmez. Rəsulzadə görüşmeden ayrılır. Herhangi bir belge imzalamaz. Ama bazı Türk liderler bunu imzalar. O günkü Türk liderler. Böyle onun seherisi günü Rəsulzadəni Alman devletinin yüksek məqamlı şəxsiyyətlərinin göstərişindən Rəsulzadəni qovdular. O yeniden Rumuniyaya qayıtdı. Buxarestdə yaşadı. Zaten Almanya'da çıkardı. 30'a yakın gazete ve mecmua var. İşte İstiklal Gazetesi ve Kurtuluş en uzun soluklu olanlar. Şimdi Kurtuluş 69 sayı çıkmıştır. 69 ay. Niye kapatıldı? Mesela eğer Hitler Rəsulzadə ile problemsiz uyum içinde çalışıyor olsaydı daha bu tür yayın organlarının sayısının artmasını beklerdi. Soyuq müharibə dövründə Rəsulzadənin Amerika dövləti ilə münasibətlərində gərginliklər yaranmışdı. Nədən ibarət idi bu gərginliklər? Məsələn, xüsusən Don Levin ilə danışıqlardan imtina edirdi Rəsulzadə. Deyirdi ki, 50-ci illərdə Amerika dövləti Azərbaycan məsələsinin Rusiyanın iç məsələsi kimi, daxili məsələsi kimi təqdim edilməsinə etiraz edirdi. Məsələn, həmin vaxt Amerikalılar təklif edirdi ki, siz gəlin, çünki Rusiyalılar, xüsusən də o vaxtları Kerenski, belə bir məsələ irəli sürürdü ki, bölünməz Rusiya ideyasını irəli sürdülər. Ona görə də deyirdi ki, siz gəlin Rusiyalı mühacirlərlə bir qurumda, bir təşkilatda da fəaliyyət göstərin. Bax, onda Rəsulzadə etiraz edirdi. Bölünməz Rusiya ideyasının əleyhinə çıxış edirdi ki, biz artıq müstəqil dövlətik. Bizim Rusiya aidiyyətimiz yoxdur. Məhəmməd Əmir Rəsulzadənin Polşaya mühacirət etdiyi dəqiq tarix bəlli olmasa da, onun Varşavada yaşadığı 10 il müddət ərzində bolşevizmlə mübarizəsi davam edir. 1929-cu ildə Polşa xüsusi xidmət orqanlarının SSRİ-yə qarşı kəşfiyyat üçün yaratdığı Polşa baş idarəsinin 2-ci bölməsinin rəhbəri vəzifəsində çalışır. 1930-cu ildə Rəsulzadə rus dilində Varşavada kitab nəşr etdirir. Qafqaziya və Pan-Türkizm adlı kitabın ardınca 1938-ci ildə Rəsulzadə Palyaq dilində isə Azərbaycan müstəqil uğrunda mübarizədə kitabını nəşr etdirir. Geri gəlmişkən, Palyaq dilində yazılan kitabın tərcüməsi və nəşrində elə Palyaq əsilli Vanda xanım, onun gələcək həyat yoldaşı ona yardımcı olur. Hələ də Polşada Palyaqlar, alimlər, tədqiqatçılar Rəsulzadənin Palyaq dilində kitabına çap edirlər. Biz bu yaxınlarda, səhv etmirəmsə, 3-4 il əvvəl hələ Palyaq dilində bir kitabı çap edib Palyaqların kataloguna sala bildik. Rəsulzadə 38-ci ildə etmişdi bunu. Ona görə Rəsulzadə böyük şəxsiyyətdir. Biz Alman dilində son 5-6 ildə, 10 ildə bir ya iki kitab çap edib Almaniyanın kataloglarına salmışıq. Amma Rəsulzadə 36-cı ildə, 37-ci ildə Alman dilində Azərbaycan problemi adlı kitab çap edib Alman kataloglarına yerləşdirmişdi. Özü də çox maraqlı insan idi. Yazdığı kitabların hamısını kitabxanalara yerləşdirirdi.
Vanda Polşanın Rusya tərəfindən işğal olunmuş ərazilərindən idi və rus dilini mükəmməl bilirdi. Dəfələrlə ona çox yaxşı məvacib müqabilində rus dilini tədris etmək təklif olunsa da o işğalçı dövlətin dilini təbliğ etmək istəmir. Ümumiyyətlə özü haqqında söylüyordu, bizim hamımız inqilabçılarıq. Yəqin ki, bu dəyərlər onu Rəsulzadə ilə birləşdirirdi. Rəsulzadə isə öz həyat yoldaşına Vanda yox Leyla xanım deyə müraciət edirdi. Rəsulzadə gibi ve onun gibi insanları taşımak tabii kolay değil aslında. Gölgede kalmaya mahkum olmak, onu öne çıkarmak, onun için yaşamak, ona bakmak, onu iyi tutmak, bunların hepsini yapan bir kadındı. Annemle babamın da nişan yüzüklerini o takmış. Resulzade yani. Ama nikahlarında Resulzade yoktu. Vanda Hanım, Leyla Hanım. Orada da resmi var. Serçe Sokak diye bilinen sokakta tek katlı veya iki katlı evlerin birinde giriş dairesinde kirada. Evi olmamış yani. Kirada oturmuş aylıklan. O şekilde hayatını idame etmiş Resulzade ve eşi Vanda Hanım. Kültür Derneği'nde asılı olan resimlerini de annem derneğe hediye etmişti. Hep Resulzade'den bahsediyorsunuz ama bir de bunun arkasında bir kadın vardı diye onu oraya hediye etti, astılar. 1922 Eylül'ünde Türkiye'ye gelen Resulzade 1933-34'lere kadar böyle bir yuva kurma düşüncesine girmemiş. Belki böyle bir düşüncesi olsaydı o dönemde Türkiye'ye gelen Azerbaycanlı muhacirlerden birisinin İşte kızıyla, yakınıyla, akrabasıyla böyle bir izdivaç gerçekleşebilirdi. Ancak Polonya'ya gittiğinde, Polonya'da böyle bir evliliğin gündeme gelmesi bizi şuna yönlendirir. Bir, siyasi sebepler. Çünkü sonuçta evlendiği kişi Leyla Hanım, Polonya'da üst düzey bir devlet yönetiminde olan ailenin kızıdır. Acaba Resulzade'nin taşıdığı pasaport 1934 yılında hangi devlete aitti? Azerbaycan Devleti'nin pasaportu ise Azerbaycan diye bir devlet yok. Türkiye Cumhuriyeti'nin pasaportu ise Türkiye Cumhuriyeti bunu niye dışarı gönderdi? Akla ne kalıyor? O zaman Resulzade'nin bu dönemde bir pasaporta da ihtiyacı olabilir. Dolayısıyla böyle bir evlilik yaparak belki eşi sayesinde Polonya'dan bir pasaport alma imkanı bulmuş olabilir. Mehmet Emir Resulzade ömrünün sonlarını Ankara'da geçirdi. Təəssüflər olsun ki, büyük dövlət xadiminin özünə məxsus bir mənzili olmayıb. Əsasən, kirayədə qalan Resulzadənin son mənzilini də çəkməyə müvəffəq olmadı. Həmin evin yerində tamamilə başqa bir binada yanıb. Amma indi mən Ana Fatihalar caddəsindəyəm, Ankara'nın eski mərkəzində və burada artıq qarşısına yaxınlaşdığım bina Resulzadənin iş yeri oldu. 1949-cu ildə Azərbaycan Kültür Dərnəyini quran Resulzadə məhz bu binada yerləşən ofisində oturub və hazırda həmin Kültür Dərnəyi fəaliyyət göstərsə də tamamilə başqa ünvanda yerləşir. Amma mən bu binada Resulzadənin ayaq izlərini duyub və bundan çox böyük məmnunluq hiss edirəm. Türkiye'ye geldikten sonra Resulzade bir iş yapmış görünmüyor. Daha sonra Milli Kütüphane'de bir memur olarak çalışıyor. Milli Kütüphane'de çalışan ben bir hanımla görüştüm. Dedim ki nasıldı Resulzade? Dedi ben genç bir kız idim dedi. 20'li yaşlardaydım. O da dedi her gün mesaiye gelir. Lacivert bir takım elbisesi vardı. Onunla gelir, masasına oturur, çalışır. Öğle saati geldiğinde yanında getirdiği çöreği yer, daha sonra çalışmaya devam eder ve akşam evine giderdi. Resulzade dedim yani kütüphanede çalışıyor muydu? Güldü, hayır dedi. Ona bir oda verilmişti. O odada gelir, kendi şahsi çalışmalarını yapardı. Kütüphanenin hiç kimse ondan bir şey istemezdi ve bir kütüphane memuru olarak biz onu görmezdik. O zaman işte bu gördüğümüz bu isimde, hatta yönetim kurulunda tartışmalar oluyor. İşte Odluyurt falan konması isteniyor falan. Mirza Bala tarafından. Fakat orada Resulzade ileri görüştü bir insan. Diyor ki gençlere soralım.
Gençler Ankara'da, Türkiye'li, Kaslı. O zaman arkamda resmi görülen Feyza Küzün Bey var. Feyza Küzün Bey diyor ki, efendim mücadelemiz madem Azerbaycan'dır, bu işin bayrağı da bu dergi olacak, mücadelenin sesi. Dergimizin adına Azerbaycan koyalım sadece. Dernek Azerbaycan'ın ocağı. Ve burası 73 seneye yakın bir dönem içerisinde Azerbaycan istiklal davasına hizmet eden, kültürünü yayan, onun davasını yurt dışında takip eden milli bir kuruluştur. Zaten iki tane büyük cemiyet vardı. Birisi 1924 tarihinde Mehmet Emin Resulzade'nin başkanlığında kurulan Azerbaycan Milli Merkezi'dir. Bir tanesi de Azerbaycan Kültür Derneği'dir. Ve burası sizin tarihi ocağınızdır. Dövlət televiziyasının arxivindən 80-ci illərdə çəkilmiş Rəsulzadənin oğlu Azər və nəvəsi ilə nadir müsahibədən hissəni sizə təqdim edirək. Atamdan pasınka aldı Türkiyədən. O pasınkanı özüm açdım yanımdadır. Onun içində iki cür qara çəhnələr vardı. Mənim qardaşım üçün mənim üçün. Kırmızı Türk kapları var. Kapaklar vardı. Kırmızı vardı. Olay vardı. Olayı alandan sonra bilmiyorum kim. Ya seçsin. Bilmem o kadar anlatır. Ya kimse dedi ki Müdürler Hanım, sen bundan sonra ondan pasılka alma. Mehmet Emin anam deyib elədi ki, mən onun nəvəsiyəm. Amma Mehmet Emin kim olub, onu mən bilmirdim. Rəsulzadənin ailəsindən başqa heç kəsin məzarı yoxdur. Nəinki Azərbaycanda, ümumiyyətlə onların məzarı yoxdur. Azərin sinə daşının üstündə yazılıb, Rəsulzadənin ailəsindən yalnız sənə vətəndə dəfn olmağa qismət oldu. Allah sənə və məzarları uzaqda qalan soydaşlarımıza rəhmət eləsin. 56 il sürgündən sonra. Ümummilli lider Heydər Əliyev Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri olan zaman 22 mart 1992-ci ildə Əsri Məzarlığında Rəsulzadənin məzarını ziyarət edib və hakimiyyətə gəldikdən sonra belə öz diqqətini Rəsulzadə ailəsindən əsirgəmirmiş. Azərbaycanda istiqlaliyyəti birinci qaldıran 18-ci Məmməd Əmin Rəsulzadənin bir dənə orada şükrü yoxdur. 1993-cü ilin iyul ayında Məmməd Əminin oğlu Azər Rəsulzadə Qazaxıstanda vəfat edir. Oğul rəis onu Azərbaycanda, Novxanıda dəfn etmək istəsə də bütün cəhdləri boşa çıxır. Heydər Əliyev bu məsələdən xəbər tutan kimi cənazənin gətirilməsi üçün Qazaxıstana xüsusi təyyarə yollayıb nümayəndə heyəti göndərir. Azər bəyin Fəxri xiyabanda dəfn olmasına göstəriş verir və Azər bəy Məmməd Əmin bəyin doğulduğu torpaqda babasının yanında dəfn olunur. Gəlib deyirlər ki, biz filankəs, onda SNQ-dən çıxmışdır da, MDB-dən, Azərbaycan. Biz filankəs rəhmətə gedib, deyir, siz hələ gətirməmişsiniz onu, deyir. Siz onu deyir, yanında. Akasya buna demirlər. Mən də axırı dedim ki, da bundan oyunu gözləmək yoxdur. Bir gün gözləmək olar da. Bu meyddir də gəlib iğnəliyirlər, şeyliyirlər. İsti gün, da iyun, iyulayın. Deyim, biz özümüz təşkil edəyirik də. Deyir, yox, gözləyin, təyərə gəlir. Ardın da təklif edir, Fəxri xiyabanda dəfn olsun. Murtuz müəllim deyir, yox, lazım deyir. Harada özü vəsiyyət edib orada. Nuhanda da, orada babasının yanında olsun. Şimdi orada. Apardıq orada dəfn elədi. Ankara Universitetinin Tibb Fakültəsinin klinikasında şəkər xəstəliyindən yatan Məmməd Əmin Rəsulzadə 1955-ci il martın 6-sında gecə saat 11-ə 10 dəqiqə qalmış 3 dəfə Azərbaycan deyərək əbədiyyata qovuşdu. Məmməd Əmin Rəsulzadə Azərbaycan xalqının ən səmimi sevgisidir.
Sovetlər Birliyinin və daha nələrin qadağalarına baxmayaraq illərdir sarsılmayan, azalmayan, unudulmayan bir sevgi. Tək bu sevgiyə görə xalqımızı qədir bilən və sadiq adlandırmaq olar. Ankara'da Asrı Məzarlıqda Ulu Atamızın məzarına ziyarətə gedirəm. Bir kərə yüksələn və qəlbimizdən bir daha enməyən Məmməd Əmin Rəsulzadə. Çox sağ ol, halal et. Rəsulzadənin həyat yoldaşı Vandanın, yəni Leyla xanımın məzarı sahibsizlikdən uzun müddət diqqətdən kənar qalıb itibmiş. Ankarada eyni məzarlığın fərqli səmtlərində uyuyan Leyla xanımın məzarına Məmməd Əminin məzarından bir qızıl gül aparıb yad etdim. Rəsulzadənin doğulduğu Bakının Novxanı kəndidir. Qəsəbənin girişində üç rəngli bayrağımızın yanında ucalan abidəni ziyarət edib, daha sonra görkəmli dövlət xadiminin doğulduğu evə yollandım. Rəsulzadənin doğulduğu evdə bugün uşaq bağçası yerləşir. Şərh etmək çətindir, amma mən buna çox sevinirəm. Rəsulzadə yuvasında yenə də Azərbaycanın gələcəyə yetişir. Gələcəyə ümid, inam isə sarsılmazdır. Ona sevgimiz kimi. Şübhəsizdir ki, bir gün həqiqət parıldayacaq, azadlıq əsasını və insan haqqlarını tutan tərəf qalib gələcəkdir. Bu qalibiyyət günəşi, Qızıl İstiqlal zülmü altında inleyen aziz vətənimizdə 1918-28 Mayıs kimi yeniden doğacaktır. Buna qətiyyən şübhə etməyiniz vətəndaşlar.